Dövlət Gömrük Komitəsinin Bakı Baş Gömrük İdarəsinin əməkdaşları ölkə ərazisində qeyri-qanuni yollarla gətirilən külli miqdarda aksiz markası siqaretin realizə edilməsinin qarşısını alıblar. Məlumata əsasən Baş İdarənin Əməliyyat və Təhqiqat İdarəsinin Əməliyyat Şöbəsinin Azərbaycan vətəndaşının idarə etdiyi Mercedes-Benz markalı avtomobili ilə külli miqdarda aksiz markası siqaretin Bakı və Sumqayıt şəhərlərində realizə edilməsi barədə əməliyyat məlumatı daxil olub. Məlumat təsdiqini tapdıqdan sonra yaradılmış əməliyyat qrupu Bakı şəhər Yasamal rayonu ərazisində əməliyyat axtarış tədbirləri həyata keçirib və avtomobil saxlanılıb. Baxış zamanı avtomobildə ümumilikdə Azərbaycana məxsus aksiz markası ilə markalanmayan 120 min ədəd müxtəlif markalı siqaret aşkarlanıb. Faktla bağlı araşdırma aparılır.